Salam Avtomobil Təmir izləyiciləri. Bugün müştərilə yaxınlaşıb avtomobildə üzü yoxuşma, qeyri-müntəzəm işləmək, səs var, dartılmalar var. Və biz də araşdırdıq ki, burada hər şey qaydasında da yalnız yanacağın aktanı aşağı olduğu üçün avtomobil çox nasaz, belə deyək, nasaz işləyirdi. Üzü yoxuşlarda səs var idi. Və biz Protec-in aktanı sürməsini gördük və bir müddət bundan qabaq istifadə edib və bunun nəticəsini görür. Eləcə də təkrar yenə istifadə üçün yaxınlaşıb. Həqiqətən də bu son zamanlarda yanacağın aktanın aşağı olması ilə əlaqədə müştərilər çox ehtiyac bildirirlər, çox narazılıq bildirir ki, avtomobildə yanacaqda həqiqətən də keyfiyyətsizlik və aktanın aşağı olması mühərrikdə qeyri-müntəzəm işləməyə əsas gətirir, səbəb göstərir və sizin üçün də həqiqətən də Protec-in avtobus sürünü məsələ görürük və bunu istifadə edə bilərsiniz. Nəinki benzin, hətta dizellər üçün də setan ədədi qaldırmaq üçün setan bu sürdə məsələ görə bilərik. Yaxınlaşıb avtomobil filiallarından və yaxud da ki mağazalardan əldə edə bilərsiniz.